ayyem nem nazır cendim. Bala dilaşmam yalan olsun. Ali yüzü dönsün bu dünyanın balam layla gülüm layla. Falaç hiç bilmiyorum benden. Dönüp dur hansı vaktimle beni adım battı qədəmləndi ya bəxtimlə. Nə san qaldım, nə nişanım, balam layla. Əli, nənənin adam dil belə oxşar. Mədinə hay hay Əli. Mədinə tək mənim oldu. Nə gün əçdim, nə gün dərdim. Mən eynədim, axırda bir özüm qaldım. Ürəkdə dağ kimi dərdim. Nə süt oldu, nə illacım. Quzumu suva göndərdim. Yolim bağlıydım deryanın balam layla gülüm layla odi görəsən rubab kimin vəfalı gəlin gələr dünyaya gəlməz odi mamsın buri hər evdə rubab adını rüqəyyə adını qız ola mən o evi çox düz tutaram odi Zeynəb deydi bu bəndi də deyim görəyəm çox müstəiddi sən Asgar ay baxdın kızım, çıxdın nə tez battın balam. Yox sütün dildin odur, gözdən məni attın bala. Bala getdi ay. Ay xanımlar, qəlbi yaralıdır. Etməyin su söhbətin, dil yarəsin cönətməyin. Yanına gez söz gedin, amma beşik tərpətməyin. Siz gülün Allah, uşaqlar yola göz. Ay, Ali, Ali. Dedi Ali, kızıl gülay dərmədin. Dilsiz bala, sənə hədiyə vermədin. Balan işçilən övü yandırar, ox yar övü görmədin. Eyvay Ali, eyvay Ali. İlahi bi haqqil Hüseyin ve cəndil Hüseyin İlahi الحسين وجند الحسين اللهم ارزقنا في الدنيا زيارة الحسين إلهي İlahi bizləri bidin aparma dünyadan Ölüncə qovma bizi asitani mevlədən Bizi Hüseyni və hər dəhədə azadar et O altı quşəli qəbrə bu cəmizə var et Qəbrə qurbanlar